Sözüm Sevinç Hanım Osman kızıyadır. Sevinç Hanım, siz hükümetle öz aranızda olan insident daima devam edirdi ve edir. Bunu azat vatandaşsınız. Sözünüzü deyirsiniz hükümete, hükümet de size cevabını verir. Ya ümumiyyətlə əhəmiyyət vermir sizə. Bu başqa mövzudur. Mən siyasətçi deyiləm və siyasətlə də məşğul olmaq fikrim yoxdur. Amma sizə bircə kəlmə bir söz deyəcəm. Siz Azərbaycanlı qızısınız. Bəlkə də atanız Osman bəy olmasaydı, mən buna şübhə ilə yanaşardım. Atanızı tanımasaydım. Atanıza hürmetim olmasaydı, ben çok uşaq yaşlarımdan devlet televiziyasında demek olar ki büyümüşem ve sizin atanızı sizin ne kadar yüksek ziyalı olduğunu bilirim ve təəssüf edirəm ki Osman Bey'in kızı gidip Amerika'da rahat oturabilsin diye. Rahat ne bileyim düşündüklerini hayata geçirebilsin diye öz milletini, öz halkını oradan düşmenin ayağına verir. Siz o milletimize oradan o taş atanlardan hiçbir farkınız olmadı. Daha beter yandırdınız. Daha beter ağrıttınız. Özü de tek 5 neferi 10 neferi değil. Bütün Azərbaycanı, bütün sizin atanızı sevenleri. Çok heyif olsun. Çok heyifler olsun ki, ben o videonuzu sizin gördüm. Çok təəssüf edirəm ki, o benim karşıma çıxdı. Kaşki ben sizin o videonuzu görmeyeydim. Size bir dana hatırlatma etmek istedim. Azərbaycan hücumkar olsaydı, Azərbaycan üsyankar olsaydı, Azərbaycan da Xocalı soyqırımını törədərdi Ermənistanda. Azərbaycan ömür boyu erməniləri başının üstündə tutubdu. Ömür boyu Azərbaycanın ən gözəl yerlərində ermənilər yaşayıbdı. Hələ mənim yadıma gəlmir ki, uşaq yaşlarımdan mən gəlmişəm, orada doğulmuşam. Mən hələ bir dəfə görmədim ki, Erməninin xətrinə zərrə qədər kimsə dəysin. Daha da ermənilər ən yüksək hörmətli qonaq kimi tutulurdu. Necə oldu ki, Azərbaycanlılar erməniyə hücumkar oldular, üsyankar oldular, nə bilim, vəhşilik törətdilər. Sən heç Allahından qorxmadın mı? Sənin Zori Balayanla nə fərqin var? Sən necə deyə bilərsən ki, Azərbaycan edir bunu? Mən özüm özümü şəhid edirəm belə çıxır ki, hə? Mənim o boyda generalım şəhid oldu, mənim o boyda polkovniklərim, əskərlərim şəhid oldu. Mənim taleyim şəhid oldu. Sevinç xanım, mənim vətən yolunda taleyim şəhid oldu. Alt üst oldu mənim həyatım. Mən yenə ama bir dəfə olsun dönmədim millətimdən. Demədim ki, niyə mən əziyyət çəkdim, niyə mən zulüm çəkdim, niyə mən bu illərdən gözü yaşlı qaldım. Hər Qarabağda, hər sərhəddə əskərlərimiz öləndə, şəhid olanda mənim bütün qaysaq bağlamamış yaralarım hamısı qanamağa başladı. Siz necə qıyırsınız axı millətiniz haqqında belə danışmağa? Bəsdirin, yenə deyirəm, hökumətlə nə işiniz var özünüz bilərsiniz. Mənim xalqıma toxunmayın. Mənim xalqımın adını çəkməyin. Sizə kim ixtiyar verir Azərbaycan xalqını bu cür adlandırırsınız ki, güya Azərbaycan xalqıdır üsyan qaldıran. Harada üsyanı qaldırdıq biz? Yaxşı, məni vursunlar, mən cavab verməyim ona. Mənim oğlumu şəhid eləsinlər, mən cavab verməyim ona. Necə ola bilər bu? Siz onda istəyirsiniz, belə çıxır ki, bütün Azərbaycan qırılsın da. Belə başa düşürük də onda. Sizin dediyinizdən bu çıxır. Mən demirəm ki, mənim millətim getsin Amerikada və yaxud hansısa ölkədə ermənilərə daş atsın, ya yumruq atsın, ya öldürsün onları. Mən bunun tərəfdarı deyiləm. Bəli, Amerika Qarabağ deyil, onu düz deyirsiniz. Amma olmaz demək ki,
Azərbaycan üsyanı qaldırır. Azərbaycan necə rahat yata bilər ki, Azərbaycanın 25%-dən çox torpağı işğal altındadır. Necə yata bilər bu? Necə yata bilər axı? Gecə gündüz onları atırlar, körpə zəhranı qanına qaltan elədilər. Necə rahat yata bilər? Yenə deyirəm, Sevinç xanım, bir damla atanızın ruhuna hörmətiniz varsa, şəhidlərin ruhuna, Azərbaycan torpağı uğrunda tökülən qanlara hörmətiniz olsun. Bir balaca atanızın ruhuna hörmətiniz varsa, mənim millətimin adını çəkməyin. Azərbaycanlı qızısınız. Özünüzü atanızın qanına uyğun aparın. Sizin atanız Azərbaycan uğrunda şəhid olubdur. Bunu yadınızdan çıxartmayın, xahiş edirəm.